Salam əziz ballar, hər birinizi xoş gördük. Necəsiz? Gözəl ballar, bugünkü dərsimiz 3-cü reysət dərsinin ümumiləşdirici tapşırıqlardır. Gəlin keçək tapşırıqlarımıza. Birinci tapşırığımızda deyir ki, ox işarələrinin göstərdiyi ədədləri özündən əvvəlki və sonraki ədədlərlə müqayisə edin. Əvvəl ədəd oxumuza baxaq. Ədəd oxunda deməli 110. Ədəddə necə artır? 110. 120, 130, 140, 150, 160, 170, 180, 190. İndi o verilən nöqtələri, ədədləri tapmağımızı istəyir, oxunan göstərib üzərində. Və həmin ədədin özündən əvvəlki və sonrakı ədədini tapmağımızı, müqayisə etməyimizi istəyir. 134-ü, bax, ilk buradakı rəqəm 134-dür. 134-ü müqayisə edibdir. Bizdən istəyir ki, buradakı. Buradakı nə olacaq? 151, 152, 153, 154, 155, 156, 157. Bax, 157-ni istəyir ki, özündən əvvəlki və sonrakı ilə müqayisə edək. 157-dən əvvəl 156 gəlir, 157-dən sonra 158 gəlir. Bax, buradakı nöqtəyə baxaq. Buradakı nöqtədə 165 edir. 165 edir. Özündən əvvəlki və sonrakı ədədi müqayisə etməyimi istəyir. 165-dən əvvəl 164 gəlir, 165-dən sonra nə gəlir? 166. Sonra buradakı rəqəm istəyir 181-dir. Gəlin edək 181. Buraları silim ki, mən rahat işləyə bilim. 181. Dən əvvəl sonra nə gəlir? 181-dən əvvəl 180-in özü. 181-dən sonra 182. Buradakı rəqəmimizə baxaq. 196 edir o da. 196. 196-dan qabaqçı rəqəmimiz nədir? 195. Sonrakı 197. Birinci tapşırığımızı həll etdik. Keçək ikinci tapşırığa. Deyir ki, hər bir ədəd hansı onluq, hansı iki onluğun arasındadır. Ədəd oxunda tapmağımızı istəyir. Bax, nümunə verib 229-u göstəribdir ki, 229 hansı onluğa yaxındır? 230-a, düzdür mü? 230-a yaxındır. Bir dənə rəqəmdən sonra 230-dur. Özündən əvvəlki onluq nə idi? 220 idi. Ona da 9 rəqəm lazımdır. Deməli, 229 təqribi 230-a yaxındır. Bu nümunəyə uyğun da bizim yazmağımız istəyir. Məsələsi üçün. 247. 247 harada olacaq? 240 buradadır, düzdür mü? 47 də burada olacaq. Görürsünüz? 47. İndi istəyir ki, nümunəyə uyğun olaraq 247-ni oxunan biz də belə göstərək. 247-də özündən sonra hansı onluqdur? 250. Bəs özündən əvvəlki 240. 250 ola bilməsi üçün neçə rəqəm getməlidir əli? 3. Bəs 240 olması üçün? Bəli, 7. Yəni, 247 təqribən 250-yə yaxındır. Bu şəkildə yazırıq. Sonra növbəti 219. 219-u tapaq. 219 haradadır? 210, 219. Aha, 219-u edək. Oxularla göstərək. Hansı onluğa yaxındır 219? 220-yə.
Bəs özündən əvvəlki onluq hansıdır? 210. Burada bir rəqəm çatışmır. Buradan isə 9. 219 təqribən hansı onluğa yaxındır? 220-yə. 233-ə baxaq. 233. 233 deməli. 3-ü tapdıq, yerini qoyduq. Bu nöqtəliyə də bilərsiniz, həmin yeri. Deməli, 233-ü yazırıq. 233. Özündən sonra hansı onluq gələcək? 240. Bəs özündən əvvəlkindən 230. İndi baxın, 243-ün olması üçün 7 rəqəm lazımdır. Amma 230-a yaxud daha az 3-dür. Hansına daha yaxındır? Əlbəttə 230-a. Deməli, 233 təqribən hansına yaxındır? 230-a. Daha az məsafə hansındadır? 230-a yaxındır. Gəlin baxaq. 256. 256-mız budur. 256-ya baxaq. Oxla göstərək. 256-dan sonraki onluq 260. Özündən əvvəlki isə 250-dir. Gəlin baxaq, hansına daha yaxındır. 260-da getmək üçün 4 addım lazımdır. 250-yə getmək üçün isə 6 addım. Hansına yaxındır? Əlbəttə ki, 260-a. 256 təqribən 260-a yaxındır. 262. 262 hardadır? Bax burada. Düzdür mü? İndi yazırıq 262. Oxlarla göstərik. 262-dən sonraki onluğumuz nə olacaq? 270. Bəs əvvəlki 260. Baxaq, 260-a getməsi üçün neçə addım lazımdır? 2. Bəs 270-ə saya bilərsiniz. 1, 2, 3, 4, 5, 6, 7, 8 addım lazımdır ona. Aralarında 8 addım lazımdır ona. Sonra keçək digərinə. Hə, bir dənə aşağıda yazmadıq. 262 təqribən 260-a yaxındır. Sonra 279. 279-u tapaq görək. 279. 279. Bir addım lazımdır ki, 280 olsun. 9 addım bu yana gəlsə, 270 olacaq. 279 deməli, hansına yaxın olacaq? 280-ə. Sonra 287. 287. 3 addım geçsə, 290-a yaxın olacaq. Yox, 7 addım bu tərəfə keçsə 280 olacaq. 287 indi təqribən hansına yaxın oldu? 290-a. Keçək növbətinə. Ox işarələri hansı ədədləri göstərir? Bu ədədlər hansı 200-lük arasındadır? Həmin yüzlüklərə qədər yuvarlaqlaşdırın. Bayaqçı misalımız, misal ikimiz. Deməli, onluqlara haqqındaydı. İndi isə yüzlüklərə qədər yuvarlaqlaşdırmağımızı istəyir. Gəlin, eyni qaydda tapaq. Deməli, baxın, birincisi nümunə göstərib 160-dır. 160 hansı onluğa yaxındır? Hansı yüzlüyə yaxındır? 200-lüyə. Deməli, 200 olması üçün neçə addım getməlidir? 40. Bəs 160-dan ki, qabaq ki, hansı yüzlüyə yaxın idi? 100-ə yaxın idi. Ona da 60 addım getməli idi. Baxın, nümunə göstərib. Növbətlərini bizim etməyimizi istəyir. Gəlin, baxaq. Bu neçədir? Bu oxun göstərdiyi yer 220.
Yazıram 120. Özündən əvvəlki və sonraki yüzükləri istəyir. 220'nin növbəti yüzüğe çatması için deməli neçə getməlidir? Baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Yəni 80 addım getməlidir ki 300 olsun. Bəs geriyə 1, 2. Yəni 20 addım. Burada da 20 addım getməlidir. Olsa 200'e yaxın olacaq. Hansına daha yaxındır? 220. Bəli, 220. Daha yaxındır hansına? 200'e. Sonraki 220'den sonraki hansı gəlir? 280. 280. Aha. 280. 10, 20 addım geçse 300 olacak. Bu tarafa geçse, bak bura kadar 80 addım geçmeli olacak. 200 olacak. Ama 280 hansına yakın oldu? Elbette ki 300'e. Daha sonra devam edelim. İndi demeli. Növbəti rəqəmi tapırıq. Buradakı nə qədərdir? Deməli. Bax, bura 300-dür. 100-100 artır. Düzdürmü? Onda bura nə olacaq? 320. Yazırıq 320. Oxundan göstərəm. Özündən əvvəlki və sonraki yüzüyün. Bu oxun biraz çox oldu. Rəqəmi yerləşmədi. Aha. Deməli, 320. 320-də neçə addım? 20 addım əvvəl 300-ə yaxındır. Orada 300 görünmədi. Yəni 3-dür bu 300. 300-ə. 80 addım getsə 400-ə yaxın olacaq. Siz bunu ədəd oxunda baxa bilərsiniz. Mən tez-tez hesablayıram, amma siz bunu rahat hesablaya bilərsiniz. Sonra deməli 320 etdi. İndi burada növbətisi nədir? 380 edirik. Bax bura 400-dür. Burada 380-dir. Deməli ox üzərinə nəyə yaxındır? 400-ə yaxındır. Özündən əvvəlki nə idi? 300. Və aralarındakı rəqəmi tapırsınız. 10, 20, a 370 idi orada. Üzrünü sayın. Qoy bunu bir dənə təzdən edim. Bu 370-dir. 370. Oxundan geçsək nəyə yaxın olacaq? 400-ə. Neçə addım getməli olacaq? 10, 20, 30. Burasında yazısız 30. Yaxşı, oxundan geriyə geçsək 300-ə yaxın olacaq və 70 addım getməli olacaq. Əlbəttə ki, 370 təxminən nəyə yaxındır? 400-ə. Aha. Növbətisi. Bax, burada 400-dür, düzdür mü? Bax, buradakı nədir? 440. Oxla geçsək, deməli, 4 ilə 500-ün arasındadır. Bura getmək üçün 60 addım getməlidir. Burada isə 40. Deyin görək, 440 təqribi hansına yaxındır? Əlbəttə ki, 400-ə. Keçək 4-cü tapşırığa. Arada rəqəmlər verib. Deyir, ədədlərdən hansı kiçikdir? 864, 564, 878, 715. Siz ilk öncə bunun yüzüklərinə fikir verin. Hansının yüzüyü daha kiçikdir? Baxın, ikisində 8 də yüzlüyü, birində 7-dir və 564. Baxın, yəni ən kiçik olan hansıdır? 564. Sonra B variantı deyir ki, A böyükdür 253-dən. A'nın yerinə ən kiçik tək ədədi müəyyən edin. Əgər A böyükdürsə 253-dən,
253'dən böyük ədədlər hansıdır? 254, 255, 256. Bu sonsuzluğa doğru bu şəkildə gedir. Və deyir amma ən kiçik olsun. A-nın yerinə mən seçə bilərəm rəqəmlər. 500 də, 600 də, 1000 də seçə bilərəm. Amma ən kiçiyi seçməliyəm. 253-dən sonra gələn ədəd nə olacaq? 254. Amma fikir verin. Burada nə deyir? Tək ədəd deyir. Tək ədəd dediyinə görə 254 tək ədəd deyil. Deməli, A-nın yerinə yaza biləcəyim ədəd 255-dir. Növbətisinə keçək. Elşən atasından yeni aldığı kompüterin qiymətini soruşur. Atası deyir, kompüterin qiyməti təqribən 690 manatdır. Deyə bilərsən. Sizcə kompüterin qiyməti qəpikləri nəzərə almadan ən az neçə manat ola bilər? Ən çoxu neçə manat ola bilər? Baxın, 690 manat. Baxın, hansı rəqəmi manatı çevirsək 690-a ya təqribi. Baxın, 681 məsələn olar, olmaz. 2 olmaz. 3, 683, 690-a yaxın olmaz. 690-a yaxın olması üçün 685 olmalıdır ki, buradakı rəqəm bir onluq 90-a versin, düzdürmü? O zaman bu 690-a yaxın olar. Bu ən kiçiyidir. Sonra deyə bilərəm 686, 687, 688, 699 da ola bilər, düzdürmü? İndi bizdən amma ən çoxu istəyir. Bu A variantına aid idi. Ən azı dedik ki, yəni 685 manat olsa televizorun qiyməti 690 manata yaxındır. Aha, biz demişdik ki, 0, 1, 2, 3, 4 olduğu zaman da bir onluq vermir. Deməli, 691 yaza bilərəm, sonra 692 yaza bilərəm, 3 yaza bilərəm, 4 də yaza bilərdim, düzdür mü? Bizdən ən çox soruşur, düzdür. Ona görə mən nə yazmalıyam əslində? 694. 694 təxminən 690-a yaxındır. Bizdən ən böyüyünün ən kiçiyi soruşurdu. Demək 685 ən kiçiyidir, 694 olarsa ən böyük qiymət almış ola bilər. Qiyməti almış ola bilər. Aha. İndi gözəl balalar, bugünkü dərsimiz bu qədər. Hələlik. Özünüzə yaxşı baxın.